Hər birini salamlayıram. Yeni videomuzda xoş gəldik. Deməli, bugünkü videomuzda sizlərə internetdən pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. E, belə bir şey deyim, bəzən məndən soruşurlar ki, e, bu mining saytları arasında, yəni mining eləmək üçün ən yaxşısı hansıdır? Məsələn, bura mən hafsına pul qoysam, pulum yəni batıb getməz. Bunların mənə ən yaxşısını məsləhət gör. Yəni məsləhət deyə bir şey yoxdur, amma yəni mənim güvəndiyim bir dənə sayt var, bunu paylaşaram sizdən. Yəni yatırməklə pul qazana bilərsiniz. E, mənim bura təxminən bir 4-5 hesabım var birinə qoymuşdum 50 tron, birinə 400, birinə də ki 700, amma birində azdı. Hələ ki orada yəni 20 tron falan qoymuşdum. Yəni ilk dəfə yoxlamaq üçün idi o. Deməli burada indi mən bir hesabına yenə yatırmalıyaram. Bunu göstərərəm sizə. Ki indi yəni, bu güvənlidir. Baxın, məncə indi coin hardasa 20 ilə -si düzdür. 19-20 -si olmalıdır. Yəni mən bu videonu paylaşan vaxt deyirəm sizə. E, məncə də cavura kimi falan gedər yəni bu sayt. Ən azından bundan sonra 5 ay, 6 ay ömrü var. Yəni yatırım elə bilərsiz. Təbii ki, yatırım təkcəsi deyil bu, amma yenə də Məsələ sizindir. Yəni həqiqətən də risk var. Deməli, videomuzun daxilində e, bu saytdan pul qazanmaq olsun, pul çıxarmaq olsun, bunlardan bəhs edərik. E, siz də videosuna qədər izləyərək gəlib bu saytdan pul qazanmağa başlay bilərsiniz. Deməli, baxın, gəldim mə saytımıza. Baxın, bizim saytımız budur. E, Qərbə belə oxunuşu var, yəni adını deyəmirəm heç. Mən bunun linkini verəcəm sizə videonun altında. Elə oradan bura daxil ola bilərsiniz. Deməli, baxın, saytda hesab açan zaman Ə e, bizə 800 tuman bonus verir. Yəni 700-800 tuman bonus verməlidir. Amma indi yəni düşünün ki, mən bunu çıxarışlım, məsələn, Trasvolta baxın, bu pulu birbaşa çıxarıram mən bura, Trasvolta. Belə bir şey yəni yoxdur. Yatmayırsınız bir dəfə. E, və buradan 5 ay, 6 ay pul çıxarırsınız. Yəni məsələn belə bir şey deyim də sizə. Bura bir 100 manat yatırıb eləsaz, 1 ay sonunda öz pulunuzu çıxarmış olursunuz. Yəni artıq 1 aydan sonra bu sizin qazancınız olmuş olur. Yəni buradan 5 ay pul çıxarsanız, eliniz 50 500 manat, yəni toplam 500 manat elyərdə. 5 qat xeyirəsiz. Elmancaya güvənə bilərsiz. Əriyən istəsasə belə sayt axtarırsınızsa. Deməli, baxın, burada pul qazanmağın birinci yolu nədir? Burada var ticarət. Baxın, sol altdan ikinci bölmə. Ticarətə gəldim. Burada bizim pulumuzun hər gün 4% ilə mining ilə verirlər. Məsələn, burada var mining-ə qədər pulum. 852. İndi bunu mən alsam, 24 saatdan bunu verirlər də mənə. Balansım artmalıdır. Oldu məndə 886 Tron. Baxın, bunu 24 saatdan bir toplayım. Yəni mən burada almamışam, amma yenə də belə toplaya bilərəm. Eee, dedim ki 24 saatdan yani bir bunu toplayın. Yəni gündə bir dəfə, məsələn, 30, 40, 50, yəni belə daim artır bu. Bu gəlirsini balansınıza. Yəni burada bu toplanır belə. Baxın, pul çəkmə də falan da ki, mən burada pul çıxara bilərəm. Amma yenə yani, hələ ki bunu göstərməyə, videonun sonunda pul çıxararaq burdan. Yəni sübutları da var. Deməli, pul qazanmağın ikinci yol nədir bəs? Gəlim də yatırım deyirəm. Baxın ortadakı bölmə. Yatırıma gəldim. Burda Ə, e, paketlər hani Vəsporda? Paketlər yoxsan, hələ ki yoxdur, ev yox, yəni bunu sonra göstərərəm sizə. Deməli, bir də burada paylaş var, pul qazanmağın üçüncü yolu. Bunu mən baxın, bağlantını kopyalayıram və göndərirəm dostuma. Deməli, dostum mənim linklə burada hesab açır və mən onun sayəsində pul qazanmış oluram. Yəni onu belə deyim, burada yatırımdan çıxarışından mən bonus qazanmış oluram. Yəni çalışın burada bir 10 nəfər falan referansınız olsun. Yəni bu vacib bir şeydir. Bundan başqa e, nə göstərəm sizə? Pul qazanmağın yollarını bildik. Yəni bu ticarətdir, nə bilim burada paylaşdı. Işte, Bunlardan pul qazanmaq olar. İndi eee burada belə bir şey var. Deməli, pulu çıxırmasın necə etmək lazımdır? Məsələn, mən burada yeni başlayan zaman pul çıxara bilmirəm. Limitim 0 olur para çəkmə bölməsində. Nə edəməliyəm bunun üçün? Bura yatırım eləməliyəm. Gəldim depozitə. Deyim yatırım məbləği və bunu kopyalamalıyam mən. Kopyaladım. Deməli, bura mən Tron göndərməliyəm yatırım üçün. Gəldim Trust Wallet-a. Hardasa bura bir 50 Tron falan göndərim limitim artsın. Yəni burada mənim başqa hesabımda var, yəni oradan mən yaxşı tron çıxara bilərəm. Bura da düz deyirəm. Haradasa bizim pullar 6 manat falan belə yatırma nədim. Yəni məncə elə yoxlaya bilərsiniz də. 50 tronla, 60 tronla başlayan görsəz ki, burada yəni sizin pulunuzu dayın verirlər, onda hə artıra bilərsiniz. Yəbəlim qoyun 100 manat, 200 manat, yəni belə məsləhətdir. Pulun göndərildi. Deməli burada mən deməliyəm, çarx tamamlandı. Yələ, bunu təsdiq etmək üçün burada mənim balansım var, tənda ondan görəsəm də burada. Yəni hələ ki pul gəlməyibdi. Deməli burada məndə başqa bir şey də var. Yəni bu hamı da var, yəni naməsədə sıfır ola sözlə. Baxın, gəldim təkmanım. Burada bizim referanslarımız görsənir. Yəni onların yatırımı, çıxarışı falan da var. Deməli bizdə yəni, bu qədər falan belə referanslar olubdu. Yəni onların yatırımı da burada görsənir. Kim bölməsdə budurdu. Bunun başqa ə uygulaması var. Baxın, bunların belə deyim, tətbiqini yükləmək olar. Yəni Android-də falan belə ya da nə iOS-a yükləmək olur. Lap yükləyin telefondan giriş eləyin. Yəni bir də va saytdan girişsiz bir də va ki telefondan. Məncə yəni, telefon daha rahat, yəni telefonu beləyəndə proqramdan daha rahatı bura giriş eləmək. Yəni buna da özünüz baxa bilərsiniz. İndi pulumuz gələndən sonra buradan çıxarış eləyərik. Yəni bu sübutlarını görərsiz siz də ki, yəni buradan pul çıxarmaq olur normal. Yəni bəzən aramızda elənməyənlər də var. Onlara sübutsun göstərərəm. Balansımızı yeniləyək görək pul gəldi yoxsa. Yəni bu bizə lazımdır. Deyək ki, bəs yaxşı, nəyə? Burada birdən elə məlumat paylaşırlar ki, yəni bu bizə lazım olur. Məsələn, bizim e, aldığımız komissiya dəyişir və ya burada hər hansı bir başqa bir lazımlı, yəni bizə xeyir verəcək məsələn bir deyək ki, burdan 100 turan qazana biləcəyimiz bir informasiya paylaşırlar ki, məsələn, bunu elə bu linkə göndər başqa yerə. Burdan belə 100 turan pul qazan. Yəni bunu ki məlumatları paylaşırlar burada. Baxın, burada da yəni müəyyən e, şərtlər qoyublar. Deyək məsələn, biz baxın bu şeydən linkimizi göndərsək dostumuza. Məsələn, birinci səviyyədən qazanaraq hardasa 10%. Yəni onlar bura 1000 tuman pul qoysa, bizə 100 tuman bonus gəlir. Bundan başqa, məsələn, ikinci səviyyədən, yəni referansımızın referansından bizə 4% gəlir. Üçüncü səviyyədən bizə gəlir 2%. Yəni buda ki, faizləri bilmək üçün bizə bildiriş göndərirlər. Yəni bura da özünüz baxarsınız. Dədim ki, bildirişlər vacibdir. Yəni çalışan oradan səlveləmə məlumatlara baxın. Hələ pul gəlməyibdi. Gəldim bura bir deyim. İş hazır tamamlandı, bax indi gələ. Nə hə, baxın, pulum gəldi. Deməli, buradan mən indi pul çıxarış eləyə bilərəm, yatırım eləyəndən sonra. Deyirəm para çək. Baxın, balansım oldu, yə, limitim oldu 2.5. Buradan pul çıxarmaq üçün nə eləməliyəm? Baxın, bura yazmalıyam 2.5. Bura isə mənim adresim. Yəni məsələn, mənim e, Trust Wallet-də olan, FastPay-də olan Tron coin-imin adresi. Gəldim bura bunu kopyalayıram. İndi balansda var 131 turum, düzdür? Bura bunu yapışdırdım. Burası isə mənim şifrəm olmalıdır. Yəni saytda hesab açanda yazdığım şifrəm. Bununla mən qeyd etdim. Deyirəm onayla. Baxın, balansdan pul çıxdı. Limitim yenə 0-a. Baxın, limitim 0 oldu burada. Pul çıxara bilmərəm indi mən. Gündə bir dəfə pul çıxarmaq olur 24 saatdan bir. İndi gəldim bura, balansım da yeniləyim. Birək pul gəlir, yoxsa təxminən 1 dəqiqə falan gəlmiş o pullar. Yəni baxın, balansı martdır. Oldu 1034 tron. Yəni burada görsən müəllimə, ola bilər, görsən məsələdə olar, yəni çünki hələb hə, gəldi. Baxın, deyir ki, sən bu qədər tron aldın. Yəni, bu gün saat 1-ə qalmış. E, yəni bu cür sayt bizə pul qazandırır. Yəni yalan bir şey var, yəni yoxdur. Anında pul xran kimi ödəniş gəlir. Çünki məsələn, bəzən də deyirlər ki, e, bunların arasında ən yaxşısı hansıdır? Yəni mining eləmək üçün nə bilmən burada hansı daha güvənlidir? Çox vaxt elə bir şey yoxdur, yəni onsuz da bunların hər biri əvvəl-axır bağlanır. Məsələn, 5 ay sonra, lap 1 ay sonra bağlanırlar. Amma mənəcə, yəni ən azından mən hələ fikirləşirəm ki, bu ilə sonrakin bu sayt işləyəcək. Çünki bunlar 1 ildən çoxdur aktivdirlər. Yəni elə bağlanan olsaydı, hələ vaxt bağlanardı. Yəni də bizi görmədilər ki. Eee, burada deməli, referansdan gələn gənc var. Baxın, gəlin pulu çəkməyə. Bu verirəm income wallet. Bir də yenilənsin görək indi gəldik isə efanə. Referanslara qazanda baxın burada göstərir. Deməli burada məndə var 3.96 turum. Yəni 4 turana yaxın. Bunu limitsə çıxarmaq olar. Yəni derinmişim, çalışım burada bir 5 dənə onlay referansınız olsun. Sonra baxın sayt deyir ki, bizim Kukoin-lərin, nə bəliam burada GTA ilə və ya burada Binance hesabımız var. Yəni hesabımız nəmişəy? Partnerliyimiz var. Yəni bunlar doğrudan varsa, indi yəni, bilmirəm doğrudandır falan. Doğrudan varsa, yəni demək ki, sayt normal işləyir. Yəni təşəddüdən olmaq istəsən biz burdan pul qazana bilərik. E, başqa burada saytin dilini dəyişmək olar. Nə bilim türk dilinə, ingilis dilinə, ispan dilinə. İndi, bunların arasında məsələn bizə ən rahatı türk dilidir və yaxud nə bilim rus dili, ingilis dili. Sonra burada baxın, saytin müştəri dəstəyi var. Deməli baxın, bulara mən yaza bilərəm ki, məndə problem oldu, pulum gəlmədi, nə bilim bura şifrəmi unutdum, mənə kömək eləyin. Yəni bunu kim köməkliyi verirlər bizə. Yəni nəsə problem olsa bulardan soruşa bilərsiz. Yenə deyirəm sizə, yatırım tövsiyəsi vermirəm mən, amma yenə də bəzən yazanlar var. Ki bəs, yəni bunların arasından ən yaxşısı hansıdır, nə bilim, bu güvənli demək, güvənsiz demək. Yəni ona görə bunları paylaşıram. Siz də istifadə edə bilərsiniz. Yəni məsələn siz yenə baxın, bir lap 50 tronla falan başlayın. Görsəz ki, bir ay burdan pul çıxara bildiniz, yəni ən azından öz pulunuzu çıxardınız. Bura qoyun. Bəzən 100 tron, lap 500 tron, 1000 tron. Yəni bizim elə-eləyimiz var ki, 4000, 5000 yatırım edir hər saytlara. Yəni adam riskə elib yatırım eləyə bilər. videomuz buydu. E, bundan başqa bir sualınız varsa nəsə, yəni sayt haqqında olsun və ya burada hesab açmaqda, nə bilm, pul qazanmaqda, pul çıxarmaqda, yəni başa düşə biləcəyiniz bir yeri varsa. Ə e, gəlin bizim Telegram qrupumuza yazın. Yəni qrupda yazın suallarınızı. Köməkli olacağıq sizə. Yəni orada bizim adminlərimiz köməkli eləyir.